Mən Bağıyı və Dilarə Ehtibar qızı. Mənim 8 yaşlı körpə qızım yaşadığımız mənzilin 13-cü mərtəbəsindən yerə atılaraq ata tərəfindən öldürülüb. Kimin 3-cü ildə rəsmi olaraq birinci dəfə ailə həyatı qurmuşam. Uğursuz olduğuna görə 2005-ci ildə nikahımız pozulubdu. 2010-cu ilin 20 noyabrında Nadir Vahid Ağali oğlu ilə rəsmi nikaha daxil olmuşuq. 2012-ci ilin yanvarın 18-də körpə qızım Fərəh dünyaya gəlmişdir. Balam dünyaya gələndə, inanın ki, həmin günü mən çox ağladım ki, balamı sağ-salamat dünyaya gətirə bildim. Fərəh 3 aylıq idi. Şiddət işgəncə gördüyümə görə mən balamı da götürdüm. Gəldim atamgilə. Balama həm ana oldum, həm ata oldum. Keçmiş həyat yoldaşım məni ölümlə hədələyirdi. Əgər barışmasam məni öldürəcək və bir araya gəlməyə, bir mənzilin içində yaşamağa məcbur olurdum. Mənim qızım Fərəh mübahisələrə görə, şiddətə görə çox narahat olurdu. Qorxurdu ki, o bizi öldürər. 27 noyabr 2020-ci il idi. Keçmiş həyat yoldaşım adəti üzrə yenə evə içkili gəlmişdi. Biz ana-bala yatmışdıq. Saat 21:30 radələrini keçmişdi. Mən iki dəfə küt səs eşitdim. Fərəh də mən də ayağa qalxdıq, qaçdıq hamam tərəfə. Qapını açanda gördüm ki, Vahid üst başını kəsib, qan axır. Kömək əlimi uzatdım, mənim əlimi rədd etdi. Dedi, sənin əlin mənə lazım deyil. Cumdu üstümə, biz yataq otağındaydıq Fərəhlə bir yerdə. Mənim qarnıma yumruqla vurdu, başladı mənim bədənimin müxtəlif nahiyələrinə zərbələr endirməyə. Fərəh müdaxilə eləyirdi, atasına yalvarırdı ki, ata anamı bırax, ata anamı döymə. Uşaq qışqırırdı, çox yalvardı atasına, atası məhəl qoymadı. Bir anlıq yoldaşımın əlindən çıxdım. Fərəhlə liftə qədər qaçdıq. Liftə çatanda bir də onu hiss etdim ki, arxamdan yapışıb, məni saçımdan sürüyərək övladımla birlikdə geriyə qovur. Yəni, mənzilə aparır. Yaxınlaşdı Fərəh, bax, bu əlimdən uşağımı çəkdi, diri uşağımı çəkdi, apardı, yataq otağına atdı. İnanın ki, mən ondan sonra bir daha diri uşaq görmədim. Başıma vurduğu zərbələrdə mən keymişdim. Bir onu gördüm ki, getdi Fərəhi atan otağa tərəf. Bir neçə dəqiqədən sonra o balkondan qayıdanda mən özümü toparlayıb, ayağa qalxdım, qaçdım əynini geyinməyə. Əynini geyinəndə mən bundan şübhələndim ki, bu niyə əynini geyinir? Yadıma düşdü ki, Fərəhi atıb otağa. Qaçdım otağa tərəf, qapını itəliyib açanda, pəncərə ilə üz-üzə qaldım. Görmədim, balamı görmədim. Artıq orada Fərəh qışqırdım. 13 mərtəbəni necə düşmüşəm bilmirəm. Bir onu bilirəm ki, sürətlə qaçırdım ki, balama çatım. Çölə çıxanda gördüm ki, aşağıda bir çox insanlar var. Uşağı başladıq axtarmağa, uşaq yerdə yox idi. Bir kişi yaxınlaşdı ki, deyilənlərə görə ikinci mərtəbənin beton çıxıntısına uşaq düşüb. Qalxmışıq ikinci mərtəbəyə, ora artıq mərtəbəyə çatanda gördüm ki, bir çox polislər var orada. Yaxına gələndə, övladımı görəndə, balamı qan içində gördüm. 8 illik həyatım gəldi gözümün qabağına. Mənim balam yaşamaq istəyirdi, mənim balam ölmək istəmirdi. İstəmirdi, öldürdü balamı. Öldürdü balamı. Səhərsi günü oldu dəfin mərasimi. Vahid dəfinə gəlmədi, övladını son mənzilə yola salmadı. Hal-hazırda o, əlini qolunu sallayıb azadlıqda gəzir. Amma mənim ondan əlaqəm yoxdur, bilmirəm hardadır. Fərəhin bütün əşyaları məndədir, qoruyub saxlamışam. Balamın dəftərlərinə baxıram, yazılarına baxıram, çantasına baxıram, məktəb geyiminə baxıram. Balamı əzizləyirəm, hər yeri Fərəhin şəkilləri ilə bəzəmişəm. Xoşqədəm xanım, sizdən çox xahiş edirəm, mənə yardım edin.